Salam hörmətli abituriyentlər və şagirdlər, hamınızı salamlayıram. Artıq bizim video izahlarımız davamlı şəkildə ənənə halını almışdı və bu videoların davamlı olmasını istəyirsinizsə, həmişə olduğu kimi kanala abunə olmağı və bəyənməyi yaddan çıxarmayın. Və bugünkü mövzumuz Azərbaycan, Ərəb xilafəti tərkibində. Azərbaycan Ərəb xilafəti tərkibində. Bu əhatə eləyir, bütün Azərbaycan əhatə eləyir. Deməli 8-ci əsrin əvvəlindən 9-cu əsrin birinci yarısına qədər. Yəni ki, tam 705-ci il Albaniyanın süqutundan bütün Azərbaycan tabi oldu və 9-cu əsrin əvvəllərinə qədər. Və bir şey də yadda saxlayın ki, bizim artıq onlayn dərslərimiz başlamışdı və müraciət üçün aşağıdakı nömrələri qeyd edə bilərsiniz. Və başlayaq. Deməli, Ərəb xilafəti 630-cu ildə Ərəbistan yarımadasında meydana gəldi. Paytaxtları Məkkə, Mədinə, sonra Dəməşq və yaxud da Şam şəhəri, sonra da Bağdad, bu şəhərlər olmuşdu və Ərəblər Məhəmməd Peyğəmbərin vəfatından sonra geniş işğallara başladılar. İlk olaraq Xəlifə Əbu Bəkirin dövründən 633-cü ildən etibarən işğallara başladılar. Deməli, Xəlifə Əbu Bəkirin dövründə 632-634-də hakimiyyətdə olub. Həmin bu dövrdə Ərəblər işğalçı siyasətə başladılar. İslam dinini qonşu dövlətlərdə yaymağa başladılar. Həmin bu dövrdə, yəni Ərəb yürüşləri ərəfəsində, Ərəblərin yürüşü ərəfəsində, buradan yürüşləri ərəfəsində Azərbaycanın cənubu Sasanilərin işğalı altındaydı yenə. Şimal isə Albaniya, bu Albaniya isə daxili müstəqilliyini qoruyub saxlasa da Sasanilərdən asılı vəziyyətdə idi. Albaniya Sasanilərdən asılı olduğuna görə elə bir ki, həmin bu dövrdə Sasanilər Ərəblərlə müharibə aparırdı və Albaniyada Ərəblərə qarşı Sasanilərə kömək edirdi. Bu dövrdə Alban hökumdarı Varaz Qriqor Mehranilər sülaləsindən olan Varaz Qriqor deməli Sasani şahı 3-cü Yezdəgirdə kömək edirdi. Deməli Varaz Qriqor oğlu Cavanşiri Ərəblərlə mübarizə aparmaq üçün Sasanilərə köməyə göndərmişdi. Həmin bu dövrdə 636-da Kadisiyə, 637-ci ildə isə Ktesifon döyüşləri oldu. Kadisiyə və Ktesifon döyüşləri. Hər ikisində Alban sərkərdəsi Cavanşir və yadda saxlayın. Cavanşir, amma sərkərdə kimi, sərkərdə kimi iştirak eləmişdi. Hər iki döyüşün nəticəsi Ərəblər qalib gəldilər və bir çox əraziləri Ərəblər, Sasanilərin bir çox ərazilərini ələ keçirdilər. Və artıq Cavanşir gördü ki, mübarizə aparmaq mənasızdır. Və mübarizənin mənasızlığını görən Cavanşir öz ölkəsinə, Albaniyaya geri döndü. Lakin bu zaman müharibə hələ də davam edirdi. Artıq Ərəblər Azərbaycana doğru istiqamət almışdılar.
Deməli, bir şeyi bu həmişə burada yadda saxlayın. Kadisiyə və Ktesifon döyüşlərində iştirak edən Alban hökmdarı iştirak eləməyib. Kadisiyə və Ktesifon döyüşlərində Alban sərkərdəsi Cavanşir iştirak edib. Həmin dövrdə Alban hökmdarı Varaz Qriqor idi. Varaz Qriqor Cavanşiri göndərmişdi sərkərdə kimi Sasanilərə kömək eləsin. Nəyə görə? Ona görə ki, Albaniya Sasanilərdən asılı vəziyyətdə idi. Davam edirik. Aha. Artıq ərəblər Azərbaycana doğru istiqamət aldılar bu ərazilərə. 639-da ərəblər Qəzvin şəhərini ələ keçirdilər. Qəzvini. Artıq yol açıldı. Cənubi Azərbaycana yol açıldı. Həmin bu dövrdə yenə də ərəblər və Sasanilər arasında döyüşlər davam edirdi. 642-ci ildə Nəhavənd və ardından Həmədan döyüşləri oldu. Yenə də hər iki döyüşdə ərəblər qalib gəldi. Ərəblər qələbə qazandı. Aha. Deməli, artıq bu döyüşlər göstərdi ki, Sasanilərin zəifləmə prosesi gedir. Onlar artıq siyasi cəhətdən, hərbi cəhətdən artıq çox zəifləyiblər. Bunun da səbəbi odur ki, elə bil ki, ərəb yürüşlərinə qədər həm Sasanilər və Bizans arasında uzun müddət əsrdən çox davam edən müharibədə hər iki tərəf bir-birini zəiflətmişdir. Və ərəblər də bundan istifadə edərək Sasani qoşunlar üzərində parlaq qələbələr qazana bilirdilər. Və ərəblər Həmədan və Nəhavənd qələbələrindən sonra Cənubi Azərbaycana, belə deyək də, şərait yarandı ki, girsinlər Cənubi Azərbaycana. Və burada Vacruz və Cərmidan döyüşləri oldu. Həmin bu ərazidə, bu Cənubi Azərbaycan, bu Ərdəbil ətrafında, bu buralarda Vacruz və Cərmidan döyüşləri oldu. 642-643-cü illərdə. Aha. Vacruz və Cərmidan döyüşlərində yenə ərəblər qalib gəldi. O zaman Sasanilərin Cənubi Azərbaycanda olan canişini İsfəndiyar elə bil ki, həmin o döyüşlərdə məğlub olmuşdu. Və artıq Cənubi Azərbaycan Vacruz və Cərmidan döyüşlərindən sonra ərəblərə tabi oldu. Ərəblər orada həmin ərazidə Ərdəbil əhalisi ilə bir müqavilə imzaladılar. Ərəblərin, elə bir Sasanilərin oradakı canişini İsfəndiyarla müqavilə imzaladılar. Həmin o müqavilənin şərtlərinə görə ərəblər yalnız vergi almaqla kifayətlənirdilər. Yerli əhalinin adət-ənənələrinə toxunmurdular. Yəni ki, ərəb ordusunda kimsə xidmət eləmək istəsə, onu vergilərdən azad edə bilirdilər. Kim də istəməsə, tərk edib çıxıb gedə bilərdi. Yəni, həmin ərazini tərk edib çıxıb gedə bilərdi. A, belə. Cərmidan döyüşü Albaniyaya yol açdı, yol. Artıq Albaniyaya yol açdı Cərmidan döyüşü. Bu dövrdə, həmin o müqavilə imzalandıqdan sonra Ərdəbildə üsyan qalxdı. 644-də də olub, 46-da üsyanlar olub. Lakin ərəb ordusu üsyanları yatırmışdı və vergiləri də əvvəlkinə nisbətən biraz da artırmışdı. Ərəblər 3 il müharibədən sonra Muğan ərazisinə tuta bildilər. Həmişə deyir ki, hansı ərazidir? 3 ildən sonra tutuldu. 3 il müharibədən sonra həmin bu Muğan ərazisini ərəblər ələ keçirə bildilər. Və artıq şimala doğru yol açılır, gedirlər. Məsələn, və ərəblər həmin dövrdə Dərbənd hakimi və da Şirvan hakimi Şəhriyarla sülh bağlayırlar. Həmin o Şirvan hakimi Şəhriyarla bağlanan sülhün şərtlərinə diqqət eləyək. Deməli, ərəblər və həmin bu ərazini deməli, vergilərdən azad eləyirdilər. Amma bir şərt vardı ki, əhali şimaldan gələn hücumların qarşısını alacaq və orada öz hərbi dəstələri ilə həmin o ərazini qoruyacaqdılar. Baba bir şərti qoymuşlar. Artıq ərəblər şimala doğru yol açıldı və şimala doğru hərəkət etmək istədilər. Bu zaman burada 643-cü ildə birinci bələncər döyüşü oldu. 653-də də ikinci bələncər döyüşü oldu. Və hər iki döyüşdə ərəblər Xəzərlərə məğlub oldular. Və belə deyək, 643 birinci bələncər döyüşündən sonra
ərəblərin Dərbənddən şimala birinci hücumu yarımçıq qaldı. Yəni ki, məğlub oldular. Və lakin ərəb xəlifəsi öz işğalçı siyasətindən geri durmaq istəmirdi və bu siyasət davam edirdi. Həmin dövrdə 644-də Tiflis ələ keçirdilər, Tiflis şəhərini ələ keçirdi ərəblər. Sonra həmin bu şimala doğru hücum eləyərək 722-də də Bələncər şəhərini ələ keçirə bilmişdilər. Aha. Deməli, ərəblərin ilk işğalı dövründə əhaliyə münasibətləri necə idi? Əhalinin adət-ənənələrinə qəti toxunmurdular. Adətən ilk dövrdə ancaq cizye vergisi, yəni ki, can vergisini almaqla kifayətlənirdilər. Və onların sasanilərdən də fərqi oydu ki, heç bir halda əhalinin ilk olaraq daxili həyata müdaxilə etmirdilər. Sasanilər vergini necə alırdılar? Adam başına görə. Ərəblər isə vergini ümumi vilayətdən alırdılar. Ümumi vilayətdən və yaxud da ki, ümumi ərazidən, əraziyə görə alırdılar. Və bu da həm də əhalinin adət-ənənələrinə toxunulmaması, onların mülkiyyətinin, əmlakının qorunması ərəblərə qarşı yerli əhalinin dinc münasibət bəsləməsinə imkan vermişdi. Deməli, biz dedik ki, ərəblər Sasaniləri məğlub elədilər, Azərbaycan cənubunu qatdılar öz torpaqlarına. Cənubunu işğal elədi. Artıq Sasani yox, artıq burada Ərəb ağalığı var. Sasani yoxdur artıq. Aha. Lakin bu dövrdə şimalda Alban dövləti işğalçılara qarşı mübarizəni davam etdirirdi. Deməli, 640-642-ci illərdə hakimiyyətdə olan Alban hökumdarı Varaz Qriqor 642-də hakimiyyəti verdi oğlu Cavanşirə. Və Cavanşirin hakimiyyət illəri 642-681-ci illərdə Cavanşir Albaniya dövlətini idarə elədi. Alban hökumdarı Cavanşir. Aha. Və onun dövründə artıq dövlət belə deyək də, ən güclü dövrlərindən birini yaşamağa başladı. Cavanşir daxili və xarici siyasətdə geniş diplomatik fəaliyyət göstərmişdi və baxaq, hansı tədbirlər görmüşdü. Və bir məsələni qeyd edək, Cavanşir Varaz Qriqorun dövründə Albaniyanın ilk böyük hakimi və yaxud da ki, işxanı idi. Albaniyanın ilk böyük hakimi və işxanı idi. Atasının ölümündən sonra artıq hökumdar kimi fəaliyyətə başladı. Cavanşirin dövründə dövlətin sərhədləri. İberiyadan Hun qapılarına, yəni bax belə, Xəzər dənizinə və Araz çayına qədər. İberiyadan Hun qapılarına, yəni Dərbəndə, Xəzər dənizi və Araz çayı. Yəni ki, indiki Azərbaycan Respublikasını və Qərbi Azərbaycan bir böyük bir ərazini əhatə edirdi. Cavanşirin daxili siyasəti. Daxili siyasətdə əsas sabitlik qorunmasına imkan şərait yaratdı. Quruculuq işləri aparırdı ki, Bərdə şəhərində geniş quruculuq işləri və bu daxili siyasəti normallaşdırdıqdan sonra başladı xarici siyasətə. Xarici siyasətdə ilk işi nə olub Cavanşirin? Deməli, dedik ki, 636 və 637 Kadisiyə, bir də Ktesfon döyüşlərində Cavanşir iştirak eləmişdi. Sərkərdə kimi. Hakimiyyətə gəlib 642-də. Deməli, 642-də hakimiyyətə gələrkən, məsələn, geri 10 il kişi nə oldu? Bu, Cavanşir gələndə hakimiyyətə. Bu məğlub olan, dağınıq düşən o İran feodalları Albaniyada, digər ərazilərdə belə deyək, qarətçi fəaliyyət göstərirdilər. Onların qarşısını almaq lazım idi və Cavanşir də 640 hakimiyyətə gələn kimi həmin o İran, Fars feodallarını əzdi. Onları qovdu, ölkədən çıxartdı. Və bu dövrdə, Cavanşirin dövründə ölkə
müxtəlif dövlətlərin belə deyək də siyasi təzyiqi qarşısındaydı. Məsələn, şimaldan Xəzər, Bizans da qərb ərazisindən Bizans, cənubdan isə Ərəb. Cavanşir, Cavanşir. Deməli, 3 burada Bərdədə Cavanşir, aha. 3 dövlətin hücumu qarşısında elə bil ki, bir manevr siyasət aparmalı idi və Cavanşir bunu bacardı. Nələr elədi? İlk olaraq 654-660-cı illərdə Bizans hökmdarı 2. Konstantinlə görüşdü və ərəblərə qarşı birgə fəaliyyət göstərmək haqqında ondan razılığa gəldi. Bizans hökmdarı Cavanşiri Albaniyanın hakimi kimi, Alban hökmdarı kimi tanıdı. Və hətta onlar bir-birinə müəyyən hədiyələr də verdilər və s. Aha, bu Cavanşir. Deməli, Konstantin Cavanşiri hökmdar kimi tanıdı. Bu iş həll oldu. İkinci məsələ. O dövrdə Xəzərlər çox böyük təhlükə törədirdilər. 662-ci ildə hücuma keçən Xəzərlər Kür sahilində Cavanşir tərəfindən məğlub edildilər. Cavanşir bunları Kür döyüşündə məğlub elədi. Lakin 3 il sonra 665-ci ildə Xəzərlər yenidən hücuma keçdilər. Bu dəfə Cavanşir məğlub oldu. Cavanşirlə Xəzər xaqanı arasında danışıqlar başladı. Cavanşir Xəzər xaqanının qızı ilə evləndi, yəni nikah diplomatiyasına əl atdı. Nəticədə Albaniyadan aparılan minlərlə əsir, malqara, əsasən əsirləri, əhalini və bir də malqaranı geri qaytarmağa nail oldu. Artıq Cavanşir Ərəb, deməli, Ərəb xilafətinə qarşı, əvvəlcə Bizans və Xəzərlə artıq, yəni münasibətlər qurmağa nail olmuşdu. Lakin Cavanşir çox gözəl başa düşürdü ki, bu tədbirlərlə Ərəb yürüşünün qarşısını ala bilməyəcək. Yəni tək bundan mümkün deyil və Ərəblərlə də danışıqlar aparmaq lazımdır. Və buna uyğun olaraq Cavanşir 667-də və 670-ci ildə 2 dəfə getdi xəlifə ilə görüşdü. Bax, xəlifə ilə görüşdü. Xəlifə ilə getdi görüşdü. Və hansı xəlifə ilə görüşdü? Muaviyə ilə. Xəlifə Muaviyə ilə görüşdü. Aha. Deməli, Cavanşir xəlifə Muaviyə ilə danışıqlar apardı və xəlifə, əməvi xəlifəsi Muaviyə Cavanşirə güzəştlər elədi. Nəyə görə güzəşdi? Hansı güzəşdlər elədi? Birinci onu deyək. Vergilər. Üçdə birə qədər azaldı. Albaniya daxili müstəqilliyini saxladı. Lakin, elə bil ki, belə deyək də, Albaniya xilafətin vassalı oldu. Cavanşir xəlifədən elə bil ki, vassal asıllığına düşdü. Deməli, xəlifə, əməvi xəlifəsi Muaviyə niyə görə Cavanşirə bu güzəştləri elədi? Aha, gəlin qeyd edək. Niyə görə xəlifə Cavanşirə güzəştlər eləyir? Səbəbi nədir? Səbəbi odur ki, birincisi, Cavanşirin şəxsi nüfuzu. Çünki ərəblər onu çox gözəl tanıyırdılar. O Kadisiyə-Ktesfon döyüşlərindən sonra və ondan sonra hələ 7 illik mübarizələrdə, yəni Cavanşiri xəlifə və onun döyüşçüləri ətrafı yaxşı tanıyırdılar, bir diplomat kimi. Həm də ki, bir döyüşçü kimi, sərkərdə kimi çox yaxşı tanıyırdılar. Ona görə Cavanşirin şəxsi nüfuzu onlara təsir elədi. İkinci də Albaniya dövlətinin coğrafi mövqeyi. Çünki Albaniya
şimaldan cənuba, şərqdən qərbə gedən ticarət yollarının, ticarət yollarının üzərində yerləşir. Ona görə də Cavanşirə güzəşt elədilər. Cavanşir də bundan istifadə edərək ölkəsinin inkişafına gələcəyi üçün belə deyək, ondan istifadə elədi. Və şəhərə buna da mühüm şərait var idi. Davam eləyək. Deməli Cavanşir artıq Cavanşir 3 dövlətlə geniş diplomatik fəaliyyətə aparmışdı. Bizans, Xəzər və Ərəb. Bunların içində Cavanşir artıq ərəblərə daha çox meyl eləyirdi. Və Cavanşirin ərəb meyilli siyasəti Bizans pərəslərin narazılığına səbəb oldu. Bizans pərəslərin. Onlar Cavanşirə qarşı suiqəst elədilər. 681-ci ildə Cavanşir suiqəst nəticəsində Cavanşir öldürüldü. Və Cavanşirin ölümü Albaniyanın da siyasi qüdrətinə zərbə idi. Alban dövlətinin gələcəyinə zərbə vurdu. Cavanşirdən sonra hakimiyyətə gələn Varaz Tridat Albaniyanın əvvəlki gücünü, qüvvəsini qoruyub saxlaya bilmədi. 705-ci ildə ərəblər Varaz Tridatı ailəsi ilə birlikdə əsir alıb apardılar və bununla da Albaniya dövləti, Albaniya süquta uğradı. 705-ci ildə Albaniyanın daxili müstəqilliyinə son qoyuldu. Albaniya vassal dövlət hüququndan da məhrum oldu. Deməli, ərəblər 705-ci ildə Albaniyanı tabi eləyərək bütün Azərbaycanı öz tərkiblərinə tamamilə tabi etməyə nail olmuşdular. Deməli, ərəblər 705-ci ildə Albaniyanı işğal etdikdən sonra Azərbaycan uğrunda Xəzər və burada da ərəblər də burada ərəb müharibəsi başladı. Və tərəflər bir-birlərinə hücumlar və Azərbaycan deməli 7-ci əsrin ortalarından 8-ci əsrin düz sonuna qədər Ərəb-Xəzər müharibəsinin meydanına çevrildi. Və bu dövrdə ərəblər deməli ilk dövrlərdə ərəblər məğlub olurdular. Məsələn, 643-də 1-ci Bələncər döyüşü. Ərəblər məğlub oldu. 653-də 2-ci Bələncər döyüşü. Yenə ərəblər məğlub oldu. Sonra 731 Savalan döyüşü. Burada da ərəblər yenə də məğlub oldular. Demək, bu üç döyüşün üçündə də ərəblər məğlub oldu. Deməli, ilk ərəblərin ilk o Bələncər döyüşlərində Dərbənddən şimala yürüşlər olub hər ikisi və orada güclü Xəzər ordusunun müqamətinə rast gələrək məğlub olub geri çəkiliblər. Bundan istifadə edən Xəzər qoşunları 731-ci ildə Savalan dağına kimi, yəni Ərdəbil ətrafına kimi gəldi çıxdı, bax Savalan, buralara kimi gəldi çıxdı və burada Ərəb ordusunu məğlub elədi. Lakin ərəblər gördülər ki, Xəzərlərin hücumu daha da genişlənə bilər və bunun qarşısını almaq üçün 737-də bütün güclərini topladılar Hilat döyüşü və bu ərazilərdə. Hilat döyüşü oldu və ərəblər qalib gəldilər. 737 Hilatda ərəblər qalib gəldi. Burada artıq ərəblər qələbə qazandı. Bu üç döyüşdə Xəzərlər qalib gəldi. Amma 737 Hilat döyüşündə ərəblər qələbə qazandı. Qalib gələn ərəblər bütün qüvvələrini cəmlədilər və Xəzərləri Azərbaycandan vurub çıxartdılar. Lakin Ərəb-Xəzər müharibəsi 8-ci əsrin sonuna qədər davam elədi. 722-də, burada bir xronologiya da var, 722-də ərəblər Xəzərlərin Bələncər şəhərini ələ keçirmişdilər. 8-ci əsrin sonuna qədər davam edən Ərəb-Xəzər müharibəsi
deməli Azərbaycana hədsiz dağıntılar gətirdi. Lakin 8-ci əsrin sonunda Ərəb-Xəzər müharibəsi başa çatdıqdan sonra Azərbaycanda da sabitlik hökm sürməyə başladı. Artıq siyasi sabitlik yarandı. Aha. Və keçək xilafət dövründə idarəçilik məsələlərinə görə xilafət dövründə hansı idarə etmə strukturları vardı və necə idarə olunurdu? Bir də məsələdən başlayaq ki, əsas bir məsələdən başlayaq. Ərəb yürüşləri ərəfəsində Cənubi Azərbaycanın əsas mərkəzi haraydı? Ərdəbil şəhəri. Aha. Ərəb-Xəzər müharibələri dövründə, Ərəb-Xəzər müharibələri oldu Marağa. Marağa şəhəri oldu. Sonra isə ərəblər gəldikdən sonra köçürdülər həmin o mərkəzi Dəbilə, baba əraziyə. Köçürdülər Dəbil tərəfə mərkəzi. 705-ci ildə Albaniyanın süqutundan sonra isə Bərdə şəhəri canişinliyin mərkəzi oldu. Deməli, əvvəlcə Ərdəbil, sonra Marağa, sonra Dəbil, sonra da Bərdə. Bərdə 705-ci ildə Albaniya dövlətinin süqutundan sonra Ərəb canişinliyinin iqamətgahına çevrildi. Aha. İlk tədbirlər. Deməli, ərəblər ilk olaraq belə deyə, yerli əhali arasından öz nüfuzlarını yaymaq və İslam dinini burada yaymaq üçün mülayim rəftar edir əhali ilə və Sasanilərin keçmiş o vergi sistemini belə deyə, yumşaldılmış variantından istifadə edirdilər. Necə? Sasanilər dediyimiz kimi vergini alırdılar hər adam başına. Bunlar isə ümumi əhalidən alırdılar və bu da vergiləri qat-qat az olmasına gətirib çıxarırdı. Həmçin idarə etmədə yerli əyanlardan istifadə edirdilər. Ona görə də yerli əyanlardan istifadə də elə bir ki, bir növ yerlərdə hakimiyyətini qurmaq üçün bir vasitə idi. Xilafətin əsas dayağı nə idi Azərbaycanda? Aha. Xilafətin, Ərəb xilafətinin əsas dayağı Azərbaycanda nə idi? Diqqət edək buna. Birincisi, məmurlar aparatı. Məmurlar aparatı. İkincisi, silahlı qüvvələr. Silahlı qüvvələr. Bunlar Ərəb xilafətin Azərbaycanda əsas dayağı idi. Hansı vəzifələr var idi? Birinci əsas vəzifə, əmir vəzifəsi. Sonra amil vəzifəsi. Sonra qazi vəzifəsi, qazi. Aha. Əmir. Əmir vəzifəsi xilafətin, xəlifənin yerlərdə canişinlərinə əmir deyilirdi. Məsələn, əsas əmir otururdu Bərdədə və bütün Qafqazı idarə edirdi və Azərbaycanı da idarə edirdi. Əmir bütün vergi, mükəlləfiyyət, hərbi, bütün işlərə nəzarət edə bilirdi və belə deyək də, hərbi və mülki işlər onun nəzarətində idi. Hərbi və mülki məsələlər əmrin səlahiyyətində idi. Aha. Amil. Amil əmrə tabi olsa da, əsasən vergi işlərinə baxırdı. Amil vergi işlərinə baxırdı. Və qazı da həmin dövrdə məhkəmə işlərinə baxırdı. Qazı da məhkəmə işlərinə baxırdı. Demək, əmir hərbi və mülki işlərə, amil mülki işlər, yəni vergi işlərinə əsasən, qazı isə məhkəmə işlərinə baxırdı. Ərəb işğalı dövründə, yəni ərəblər Azərbaycan ələ keçirdikdən sonra burada inzibati idarəçilikdə müəyyən dəyişikliklər elədilər. Məsələn, əvvəlcə elə bil ki, ümumi ərəb dövlətini böldülər tam əmirliklərə. Məsələn, oldu tam ki 12 əmirlik. Yəni bölündü 10, məsələn 10 yerə, 12 əmirliyə. Sonra həmin bu əmirliklər bölünürdü 12 mahala. Həmin 12 mahal bölünürdü 12 məntəqəyə. Həmin 12 məntəqədə bölünürdü 12 kəndə. Deməli, Ərəb ağalığı dövründə mahal, məntəqə, kənd inzibati bölgüsü vardı. Mahal, daha mahal, məntəqə, kənd 12-12 bölünən həmin o inzibati ərazi bölgüsü vardı. Ərəblər Sasanilərdə olduğu kimi
nə edirdilər? Köçürmə siyasət aparırdılar. Köçürmə. Köçürmə siyasətində də, yəni Sasanilərdə olduğu kimi, yerlərdə möhkəmlənmək və burada elə bil ki, özünə etnik dayaq yaratmaq. Həm də ərəblər burada hərbi dəstələr yerləşdirirdilər. Hərbi düşərgələrin, hərbi məskənlərə nə deyirdilər o vaxtı? Hərbi məskənlərə deyirdilər, Rabat. Rabat. Harada yerləşirdi bu əsas rabatlar? İki əsas yerdə. Dərbənddə, və Qazaqda. Və yaxud da ki, Qazaqda eyni şeydir. Dərbənd və Qazaq və yaxud da Qazaqda yerləşirdi. Köçürmə siyasətində bir məsələ qaldı. Ərəblər bu əhalini hardan köçürüb gətirdilər? Kufə, Bəsrə, Suriya. Kufə, Bəsrə və Suriyadan ərəb ailələrini köçürüb Azərbaycana yerləşdirdilər. Hal-hazırda, məsələn, Şamaxıda ərəb uşağı, ərəb Mehdibəy, ərəb Salbaş kimi şəhər, kəndlərin olması göstərir ki, bəli, vaxtı ilə həmin o ərəblərin köçürmə siyasəti nəsəsində gəlib burada yerləşiblər. Həmin bu köçürmə siyasəti 9-cu əsrin 1-ci rübünə qədər davam edib. Həmin bu köçürmə 9-cu əsrin 1-ci rübünə qədər və yaxud da ki, əvvəlinə qədər davam edib. Çünki həmin dövrdən sonra ərəblər artıq köçürmə siyasətini dayandırdılar. Artıq burada ərəb dövlətinin nüfuzu zəifləməyə doğru gedirdi. Elə bununla bağlı olaraq da artıq köçürmə siyasətini dayandırdılar. Ərəblər artıq burada köçürmə siyasətindən sonra möhkəmlənmə prosesi getdi və artıq hərbi dəstələrdə yerləşdirdilər və başladılar vergi və torpaq siyasətini burada həyata keçirməyə. Aha. Demək, bir şey yadda saxlayaq. Ərəblərin dedik, Sasanilərdən fərqi odur ki, ərəblər, Sasanilər vergin alırdı adam başına. Ərəblər isə bütün icmadan bir yerdə alırdılar. Bir məsələyə də diqqət eləyək, ərəblər dövründə kilsəyə münasibət, xristiyan kilsəsinə münasibət. Xristiyan kilsəsinə münasibət yaxşı idi. Nəyə görə? Çünki kilsə, deməli, kilsəyə münasibət yaxşı idi. Kilsə. Ona görə ki, kilsə xristiyanları, dövlətə tabi etməyə, tabi olmağa kömək eləyirdi. Xristiyanlar dövlətə tabi olmağa, kilsə dövlətə kömək eləyirdi. Ona görə də xəlifə xristiyan kilsəsini himayə eləyirdi, hətta onu bir çox vergilərdən azad etmişdi. Deməli, İslam dininin yayılmasında Ərəb xəlifəsi Əlinin mühüm rolu olmuşdu. Çünki o, ədalətli vergi islahatı keçirərək minlərlə insanın İslam dininə, ümumiyyətlə bu xilafətin siyasətinə inamını artırmışdı. Məsələn, nə? Hansı siyasət? Xəlifə Əlinin dövründə, Xəlifə Əlinin hakimiyyət illəri 656-661. 656-661. Aha. Həm Xəlifə Əlinin dövründə nə oldu? Deməli, əkilməyən, becərilməyən ərazilərdən vergi alınmırdı. Əkilməyən, becərilməyən ərazilərdən vergi alınmırdı. Və bu artıq ədalətli islahat idi və həmin dövrdə ölkənin vəziyyəti yaxşılaşdı. Lakin 661-ci ildə Əməvilər sülaləsi gəldi hakimiyyətə. Əməvilər 661-dən 750-yə qədər hakimiyyətdə olublar. 661-750. Bunların dövründə nə oldu? 725-də əhali siyahıya alındı. Aha, həmin bu siyahıya alma nəticəsində vergilər artdı, hətta din xadimləri, rahiblərin üzərinə də vergi qoyuldu. Əlavə olaraq, tutalım, vergilərin ümumi məbləği artırıldı və 725 siyahıya alması narazılığa səbəb oldu, hətta bir yerlərdə çıxışlara da səbəb ola bildi. Aha. Lakin
750-ci ildə hakimiyyətə gələn Abbasilər daha da ağır vergi siyasəti yeritməyə başladılar. Çünki artıq Sasanilərin qaydasına keçdilər. Vergiləri məhsulla deyil, torpağın sahəsinə görə alırdılar. Deməli, vergini Abbasilər məhsulla deyil, torpağın sahəsinə görə alırdılar. Və bu da artıq Ərəblər dövründə də əhalinin belə deyə, ümumi vəziyyətinin pisləşməsinə səbəb oldu. Keçək indi hansı vergilər vardı, hansı torpaq növləri vardı, onlar haqqında sizə məlumat verək. Aha. Ərəb ağalığı dövründə vergilər. Baxaq görək, indi hansı vergilər vardı. Xərac, cizyə, xüms, zəkat, bir də fitrə. Aha. Baxaq görək, bunları indi izahlarını verək. Xərac. Deməli, xərac vergisi Sasanilərdə olan xaraq vergisinin bir başqa elə ki, adı idi, yeni başqa cür adı idi. Torpaq vergisi idi və belə deyək, torpağa məhsuluna görə alınan vergi idi. Deməli, xərac torpaq vergisi idi. Aha, bu belə. Cizyə. Cizyə vergisi can vergisi idi. Can vergisi idi. Sasanilərdə də bunun digər oxşarı gezid. Demək, Sasanilərdə gezid, Ərəblərdə cizyə can vergisi idi. Və cizyə can vergisindən müsəlmanlar azad idi. Yəni, İslam dinini qəbul etmiş əhali bu vergidən azaddır. Lakin yerdə qalan, yəni İslam dinini qəbul eləməyən xristiyanlar bu vergini ödəməli idilər. Yəni məcbur olaraq ödəməli idilər. Xüms vergisinə keçək. Xüms daşına bilən əmlakdan alınan vergi idi. Daşına bilən əmlakdan alınan vergi xüms adlanırdı Ərəblər dövründə. Zəkat qızıl, gümüş, elə bil ki, gəlirli yerlərdən alınırdı, gəlirli yerlərdən. Və kimə xərclənirdi bu? Yoxsullara, ehtiyacı olanlara və da şikəstlərə, əlillərə, bu kimi adamlara Ərəb ağalığı dövründə zəkat vergisindən müəyyən qədər məbləğ ayrılırdı. Fitrə adından da göründüyü kimi Ramazan bayramında, yəni dini bayramında yoxsulların ehtiyacı üçün, yəni ehtiyacı olanlara müəyyən qədər iyanə, kömək şəklində olan bir vergi idi. Pul ilə və yaxud da müəyyən bir məhsulla verə bilən bir vergi idi. İndi isə keçək, demək bu vergilər ağırlaşmışdı, dedik Əməvilər dövründə. Əlavə vergilər ordu Abbasilər dövründə torpağın sahəsinə görə almağa başladılar və bu vergilər get-gedə əhalinin vəziyyətini pisləşdirirdi. İndi isə keçək torpaq növlərinə. Görək, hansı torpaq mülkiyyət formaları vardı. Əsas torpaq mülkiyyət forması divan, sonra gəlir iqta, sonra mülk, sonra vəqf, sonra icma. Vəqf, bir də icma. Aha. Divan torpağı. Deməli, Ərəb ağalığı dövründə divan torpağı dövlət torpağı idi. Gəliri birbaşa xəzinəyə gedirdi. Deyirik ki, dövlət torpağı, gəliri də hara gedirdi? Birbaşa xəzinəyə. Aha. İqta torpağı. İqta torpağı iki cürüydü. Bir, bağışlanan iqta, bağışlanan. Bir, ikincisi, icarə olunan iqta. İcarə olunan. Hə, bağışlanan iqta, xidmət edənə, yəni hərbi xidmətə görə verilən edənə
İrsən keçirdi, icarə olan isə şərti idi. Xidmət başa çatdıqdan sonra geri alına bilirdi. Deməli, iqta şərti torpağı idi. Mülk torpağı. Mülk feodalların irsi torpağı idi. Mülk müstəqil alqı satqı obyekti olan torpağı idi. Vəqf torpağına keçək. Vəqf dini idarələrə məxsus torpaq. Bu torpaq almaq, satmaq, bağışlamaq olmaz. Amma vəqf torpağını icarəyə vermək olar. Aha. İcma torpağı. İcma torpağı deməli kəndlilərin istifadəsindədir, kəndlilər. Aha. Demək, əsas vergi ödəyən təbəqə kəndlilər olduğuna görə, demək, vergilərin də ağırlığı hansı torpağın üzərinə düşürdü? Elə icma torpağının. Demək, bütün vergilərin ağırlığı düşürdü kəndlərin üzərinə, yəni icma torpaqlarının üzərinə. Aha. İndi bir yeri gəlmişkən, həmişə olduğu kimi mən oxşar cəhətləri verməyi xoşlayıram uşaqlara. İndi sizə bir oxşar cəhət verim. Deməli, mülk torpağı, bir də vəqf torpağı. Oxşar cəhət nədir? Baxaq görək, mülklə vəqfin oxşar cəhəti nədir? Aha. Dedik ki, mülk müstəqil alqı satqı obyektidir. Almaq olar, bağışlamaq olar, satmaq olar, icarəyə vermək olar. Aha, deməli, icarəyə vermək olar. Vəqf torpağı. Almaq, satmaq, bağışlamaq olmaz, amma icarəyə vermək olar. Deməli, mülklə vəqfin oxşarlığı nədir? Hər ikisini icarəyə vermək olar. Bir oxşar cəhəti də odur ki, hər ikisi Ərəb ağalığı dövründə yaranmışdır. Deməli, bu dövrdə vergilərin ağırlığı, köçürmə siyasəti, Ərəb məmurların özbaşınalığı, getdikcə yerli əyanların vəzifələrdən uzaqlaşdırılması, onların səlahiyyətlərin məhdudlaşdırılması narazılığa səbəb oldu. Artıq 8-ci əsrin ortalarında xilafətə qarşı Azərbaycanda geniş miqyaslı çıxışlar başladı. Bu çıxışlardan elə biri 748-752-ci illəri əhatə edən Beyləqanda müsafir üsyanı. Müsafir. Dedik ki, neçənci illərdə? 748-752. Aha. Deməli, müsafir üsyanı başladı Əməvilər dövründə. Əməvilər. Sonra Əməvilər 750-də getdi hakimiyyətdən. Üsyanı yatırdı Abbasilər. Deməli, sual oluna bilər ki, Ərəb ağalığı dövründə hansı üsyandı ki, Əməvilər dövründə başlayıb, Abbasilər dövründə 750-də gəldi axı, 52-də də Abbasilər yatırıb. Müsafir üsyanı. Müsafir üsyanı yatırıldı. Lakin bununla Ərəblər Azərbaycanda azadlıq hərəkatını və yaxud da ki, üsyanların qarşısını ala bilmədilər. Artıq üsyanlar geniş miqyas almağa başladı. Və bu üsyanlardan da, bu hərəkatların ən məşhuru Xürrəmlər hərəkatı olmuşdu. Xürrəmlər hərəkatının mərkəzi Bəz qalası. Azərbaycanın cənubunda, Ərdəbil yaxınlığında Bəz qalası. Və Xürrəmlər hərəkatının ümumi xronoloji ili 778-838. Bu Xürrəmlər hərəkatının xronoloji ilidir. Aha. Və hərəkatın ilk iki başçıları kimlər olub? Cavidan və Əbu İmran. Lakin bunlar arasında olan ixtilaf ilk iki üsyanı çıxışı məğlubiyyətə düçar elədi. Hansı üsyanları? 778-də və 808-də ilk iki çıxış məğlubiyyətlə nəticələndi. Çünki Cavidanla Əbu İmran arasında ixtilaf var idi.
Xürrəmilər hərəkatı. Bu ad, bu Xürrəmi adı hardan meydana gəlib? Mənbələrdə qeyd olunur ki, bu Xürrəmilər ərəblərlə döyüş zamanı qırmızı geyinirdilər, qırmızı bayraq qaldırmışlar, yəni bir azadlıq rəmzi. Həm də bunlara ərəblər Əl-Müxəmmirə, yəni qırmızı geyinənlər deyirdi. Elə adı da oradan götürülüb və tarixçilər də onları qırmızı geyinənlər və yaxud da ki, azadlıq hərəkatı kimi qiymətləndirəndə, yəni Xürrəmlər hərəkatının ümumi nümayəndələri belə qeyd ediblər. Və bu hərəkat 816-cı ildə yeni bir dövrə qədəm qoydu. Həmin o hadisə nə ilə bağlıdır? Deməli, 816-cı ildə Babək Xürrəmlərin başçısı oldu. Babəkin gəlişi ilə dağınıq və nizamsız Xürrəmi qoşunları komplektləşdirildi və güclü bir Xürrəmi ordusu quruldu, təşkil olundu. Artıq üsyançıların belə deyək də təşkilatlanmış bir ordusu var idi. Xürrəmilər öz ideyalarını, bu azadlıq ideyalarını məzdəkilərdən gətirirdilər. Yəni məzdəkilərə oxşuyurdu bu belə deyək də əhalinin hüquq bərabərliyi, əmlak bərabərliyi, torpağın maddi nemətlərin bərabər bölünməsi. Lakin Xürrəmilər daha irəli gedərək qırmızı bayraq qaldırıb və azadlıq hərəkatı aparmışlar. Deməli, 816-cı ildə Babək gəldi və Xürrəmlər hərəkatı daha da gücləndi. Ərəblərə qarşı mükəmməl bir ordu təşkil olundu və döyüşlər başladı. Həmin bu dövrdə Xürrəmlər hərəkatı başlayarkən Ərəb xəlifəsi Məmun idi. Məmun. Babək xəlifə Məmunun qoşunlarını dəfələrlə məğlub elədi. Məsələn, 819-da ilk Nizami Ərəb ordusu darmadağın edildi 819-da. Və bundan istifadə edən Babək Süniq, Bərdə, Beyləqan, Qarabağ bu ərazilərin hamısını ərəblərdən azad elədilər. Və dedik ki, Bəz qalası əsas mərkəzə sığınacaq idi və orada bütün planlar orada təşkil olunurdu. Növbəti döyüş oldu 829-da. Birinci Həştadsər döyüşü. Həştadsər. Birinci Həştadsər döyüşündə ərəblərin əsas məqsədi Bəz qalasını ələ keçirmək idi. Lakin ərəb ordusu darmadağın edildi və hətta sərkərdəsi də öldürüldü. Xəlifənin orada bir məşhur sərkərdəsi var idi, Məmunun, onu da öldürdülər. Və bundan sonra Xəlifə Məmun hakimiyyətdən, belə deyək də, gedəsi oldu. Xəlifə Möhtəsim gəldi hakimiyyətə. Amma həmin dövrə qədər 830-da birinci Həmədan döyüşü oldu. Həmin döyüşdə də ərəblər yenə də məğlub oldu. Ərəblər məğlub. Deməli, 829 birinci Həştadsər, 830 birinci Həmədan oxşar cəhət Xürrəmilərin parlaq qələbələri, ərəblərin isə məğlubiyyətə uğraması. Bu dövrdə hakimiyyətə Məmundan sonra gəldi xəlifə Möhtəsim. Deməli, Məmun Möhtəsimə vəsiyyət eləmişdi ki, əgər müharibə çox uzansa, bütün ordunu, bütün qoşununu, aşbazını belə yığ, get Xürrəmlərin üstünə. Bu dövrdə Xürrəmlər hərəkatı artıq geniş ərazilər əhatə eləməyə başlamışdı və burada Xürrəmlər adətən dağlıq yerlərdə, yəni vuruşmağa adət eləmişdilər. Lakin 833-cü ildə ikinci Həmədan döyüşü oldu. Burada ərəblər qalib gəldi. Dedik ki, ərəblərin bu döyüşə qalib gəlməsinin səbəbi
Xürrəmlər açıq düzgən yerdə vuruşmağa heç vaxt adət eləməmişdilər. Ona görə də daha çox olan çoxsaylı ərəb ordusu mühasirəyə alaraq onları məğlubiyyətə uğratdı. Və bu qələbədən sonra xəlifə Möhtəsim bir sıra tədbirlər həyata keçirdi. Nə edir Möhtəsim? Möhtəsim nə etdi? Birinci, Bizansla müharibəni dayandırdı. İkincisi, bütün qüvvələri Babəkə qarşı yönəltdi. Bəz qalasına qarşı. Üçüncü, 835-ci ildə Türk sərkərdəsi Afşini qoşun komandanı təyin elədi. Artıq Ərəb qoşunun komandanı Türk mənşəli Afşin Heydər İbn Kavus adlı bir sərkərdə oldu və artıq Ərəblər Türkə qarşı siyasətindən istifadə eləməyə başladılar. Afşinin tədbirlərinə keçək. Görək 835-də Afşin gəldikdən sonra nə elədi? Afşin öz iqamətgahını köçürtdü Bərz qalasına yaxın olan Bərzəndə. Pusku kəşfiyyat işləri həyata keçirərək Babəkin yaxın sərkərdələrindən, yaxın adamlarından o elə bil ki aradan bir-bir götürdü. Və artıq bir çox feodallar, yəni iri feodallar Afşinin bu tədbirlərindən qorxaraq Babəkdən üz döndərək Babəkə xəyanət elədilər. Lakin buna baxmayaraq Babək hələ də müharibə gücünü, döyüş gücünü hələ də saxlayırdı. Belə ki, 836-cı ildə ikinci Həştadsər döyüşündə Babəkin qoşunları Ərəb ordusunu məğlub elədi. Burada Xürrəmlər qələbə qazandı. Aha. Bu döyüşdən sonra Afşin Babəkə sülh təklif elədi. Və Afşinin Babəkə xəlifənin adından sülh təklif etməkdə məqsədi oydu ki, gələcəkdə Babəkin bu gücündən, hərbi strategiyasından, bu təcrübəsindən Bizansa qarşı istifadə eləmək. Lakin Babək imtina elədi və bunu elə bil ki, bir xəyanət özünə bir xəyanət kimi qiymətləndirərək rədd elədi bu təklifi. Və yenə də döyüşlər davam elədi. Artıq Xürrəmlər hərəkatı bu dövrdə belə deyək də zəifləməyə doğru gedirdi. Çünki uzun sürən müharibə Xürrəmlərin qüvvələrini tükəndirir, amma xilafət qoşunları yeni-yeni qüvvələr hesabına daha da gücün artırırdı. Və bu dövrdə 837-ci ildə son döyüş oldu. Bəz döyüşü. Və 837-də ərəblər Bəz qalasını işğal elədilər. Bəz qalasını necə keçə bildilər ərəblər? Mancanaqlardan istifadə elədilər, mancanaq. Ağır daşlar atan, yanar maya atan, od atan, qurğudan istifadə eləyərək Bəz qalasını yandırdılar, dağıtdılar və qalaya daxil oldular. Aha. Və bu döyüşdən sonra Babək gizlicə qalanı tərk eləyib Arana doğru yol aldı. Babək gəldi Arana. Baba bura, Arana bu. Burada məqsəd nə idi? Hara getmək istəyirdi? Babək istəyirdi ki, getsin Bizansa. Baba burada Bizans yerləşirdi, Bizans. Babək Bizansa getmək arzusunu yerinə yetirə bilmədi. O məqsədə nail ola bilmədi. Çünki öz keçmiş yaxın adamlarından olan Səhl ibn Sumbat tərəfindən əsir alınaraq ərəblərə təhvil verildi. Deməli, Babəkin son məqsədi dedik ki, Bizansa gedib qoşun toplamaq idi, nail olmadı. Amma son arzusunu Afşin yerinə yetirdi və o Bəz qalasını gördü. Deməli, Babəkin son arzusu Bəz qalasını görmək idi və gedib görə bildi. Bundan sonra Babək 838-ci ildə Samirə şəhərinə aparıldı və orada edam edildi.
Babək orada da belə bir edam elə həmin o vaxt edam vaxtı da öz mübarizliyini, əzmini göstərə bilmişdi. Deməli, Xürrəmlər hərəkatının məğlub olma səbəbləri hansılardır? 1. Uzun sürən müharibə Xürrəmlərin qüvvələrini tükəndirmişdi. Dediyimiz kimi, xəlifə isə yeni-yeni qüvvələr hesabına öz gücünü artırırdı. Bir də Babəkin müttəfiqlərinin ona xəyanət etməsi, zaman keçdikcə ondan uzaqlaşmaları. Xürrəmlər hərəkatının tarixi əhəmiyyəti nədən ibarətdir? Deməli, Xürrəmlər hərəkatı bir azadlıq hərəkatıdır. 60 ildən çox davam etmişdi və onun 20 ildən çox müddətinə Babək başçılıq eləmişdi. Xürrəmlər xilafətə elə bir zərbə vurdular ki, xilafət Xürrəmlər hərəkatını yatırsa da, Babəkə edam etsə də, Azərbaycanda mövqeyini qoruyub saxlaya bilməmişdi. Məsələn, bu faktı nədir? 838-də Babəki edam elədilər. 23 il sonra, 861, Şirvanşahlar dövləti yarandı burada. Şirvanşahlar. Bu da onu göstərir ki, yəni Xürrəmlər hərəkatını yatırsa da, xəlifə 23 ildən sonra başqa bir dövləti tanımağa məcbur olmuşdur. Deməli, hörmətli abituriyentlər, biz Ərəb xilafəti dövrünün izahını başa çatdırdıq. İndi mən sizə kömək məqsədilə istəyirəm ki, bəzi oxşar fərqli müqayisəli suallar ətrafında bir-iki məsələni diqqətinizə çatdırım. Məsələn, dedik ki, Xürrəmlər hərəkatında birinci Həştadsər döyüşü ilə birinci Həmədanın oxşarlığı. Nə idi? Burada Xürrəmlər qələbə qazandı. Yaxşı, digər oxşar cəhət. İkinci Həmədan döyüşü ilə Bəz döyüşün oxşarlığı. Burada isə Ərəblər qələbə qazandı. Ərəblər qələbə. Aha, buna diqqətli olun. İndi digər oxşar cəhətlər gəlir. İkinci Bələncər döyüşü ilə ikinci Həştadsər döyüşün oxşarlığı. İkinci Bələncər, ikinci Həştadsər. Oxşar cəhət nədir? Hər ikisində Ərəblər məğlub olub. Aha. Bələncərdə Xəzərlərə məğlub olub. Həştadsərdə isə Xürrəmlərə. Xürrəmlər. Başqa bir oxşar cəhət də verək. Məsələn, deməli, Hilat döyüşü ilə ikinci Həmədan döyüşün oxşarlığı. Aha. Hilat döyüşündə Ərəblər qalib gəlibdi. Ərəblər qalib gəlib. Həmədanda da yenə Ərəblər qalib gəlib. Oxşar cəhət nədir? Ərəblərin qələbəsi. Bu kimi məsələlərə diqqət eləmək lazımdır. Hörmətli abituriyentlər, bununla da Ərəb dövrü izahımız başa çatır. Bu video izahların davamlı olmasını istəyirsinizsə, yenə dediyimiz kimi kanala abunə olmağı və dəstək göstərməyi yaddan çıxarmayın. Çünki bizim videoların davamlı olması sizin dəstəyinizdən asılıdır. Siz nə qədər çox dəstək göstərsə, biz də o qədər videoları davamlı, mükəmməl şəkildə sizə təqdim edəcəyik. Bir məsələyə də xüsusi diqqətinizi çatdırmaq istəyirəm. Deməli, bu videonu izah qulaq asdıqdan sonra bunun test variantına da, yəni testin izahına da qulaq asın. O zaman bu mövzunu siz mükəmməl şəkildə, yəni ki, heç bir yana getmədən, tələsmədən elə baxmaqla, video izahı baxmaqla öyrənə biləcəksiniz. Sağ olun, gələn görüşlərə qədər.